mən nə atayam ki, vaxt tapmıramsa məşğul olmağa uşaqlarının. Səhər onları məktəbə aparanda və günorta onları məktəbdən götürdüyümüz o 20 dəqiqə vaxt bağlı bir məkanda maşının içində uşaqlarla ünsiyyətdəyəm. Onların dediklərini qulaq asıram, mən nə isə deyirəm. Bəzən onlara xoşuna gəlmir, yenə də diri başladım mövzuları oxumağa, bizə leksiya deyir. Bunların hamısı var, amma bunları mən kəsib çıxartmaq imkanım olsa da belə çıxartmıram. Mm -hmm. Yəni özüm aparıb gətirirəm. O sırf bizim üçümüzün vaxtıdır. İki uşaq və mən. Bəzən olur ki, sual verən ki, "Yaxşı, dannanmıram. Mənə izah elə, nəyə görəsən bu addımı attın? Nəyə görə bunu elədin? Bilməyərək dəm elədin, bilərək dəm elədin. Bilirsənsə sənin bunun alty nədir? Yəni bunun təməli nədir ki, sən bu addımı atırsan?" Və bunları eşidəndən sonra kifayət qədər yaxşı münasibət qurmaq olur, baxmayaraq ki Mənim anam deyir ki, mən çox ciddi atayam.